Ramiz Mehdiyev niye həbs edildi? Hər bir söz deyil. Ramiz Mehdiyev yatdığı kravatda tərsinə çevrilə bilmir, dönə bilmir. Ramiz Mehdiyev devlət çevriliş eləyəndir. Ramiz Mehdiyev evdən zaten çölə çıxmırdı, ona ev dustağı verməkdən. Mənası nədir bunun? Niyə bunu elə biraz da o canı sulu olan vaxtı, o vəzifələrdə olan vaxtı vurmadılar? İndi devlət çevriliş eləyəsiymiş deyə yalanlar, şov göstərirlər. Bəziləri deyir, Mehriban Əliyeva güc göstərir. Mehriban Əliyeva güc göstərsə, vitse-prezident postunu belə ləğv elədilər. Bu şovdur. Ramiz Mehdiyevin həbsi sadəcə kağız üzərindədir və mediada yayılan saxta şov xarakterli xəbərlərdir. Ramiz Mehdiyev vətənə xəyanətdə və dövlət çevrilişində ittiham olunur. Əgər Ramiz Mehdiyev bu maddələrdə ittiham olunurdusa, niyə o evindədir? Əgər bu həbs həqiqətdirsə, o zaman Ramiz Mehdiyevin güc strukturlarında işləyən nazir mavini, general mavini, rəis, məhkəmə, hakim, icra başçısı olan çox saylı adamları var. Ramiz Mehdiyevin güc strukturunda işləyən nazir mavini olan general oğlu Teymur Mehdiyev niyə dərhal işdən çıxarılmır? O boyda Kemaləddin Heydarovun mavinidir. Bütün Fövqəladə Hallar Nazirliyi onun əlindədir. Nə qədər strukturlar var, idarələr var. Orada 10 minlərlə şəxsi heyət var. Hərəsi ailəsinizə töysə meydana, onlara da qoşulacaq xalq çevriliş olacaq. Niyə belə Teymuru işdən çıxartmırlar? Ramiz Mehdiyev əgər həqiqətən dövlət çevrilişində ittiham olunursa, o zaman Ramiz Mehdiyevin vaxtından indiyə kimi vəzifədə qalanlar hamısı işdən çıxarılmalıdır. Niyə bir cəşi işdən çıxarılmayıbdır? Bəs Ramiz Mehdiyevin həbsi nəyə və kimə lazımdır? İlham Əliyev Avropa səfərindən sonra Tacikistanda Putinlə qucaqlaşır, öpüşür. Avropada artıq Əliyevi Rusun agenti kimi görürlər. Zaten şübhəli idi, inanmırdılar bu saxta Putinlə savaşa. Sonuncu dəfə 2 gün qabaq Misirdə səfərdə olan İlham Əliyev, İngilis baş nazirlə görüşmək istəyir İlham Əliyev. Baş nazir onu ilə İlham Əliyevdən görüşmək istəmir. Ona sərt etirazını bildirir ki, sən bizimlə oyun oynayırsan. İlham Əliyev Bakıya gələn kimi qərara gəlir ki, təcili yenidən Rusiya ilə güya münasibətlər hələ də pozulub, güya Rusiya ölkədə çevriliş etmək istəyir 5-ci kolon vasitəsindən. Bu ad ilə yenidən bir oyun qurdular, şou hazırladılar Ramiz Mehdiyevin üzərindən. Dünən səhər İlham Əliyev, Hikmət Hacıyevi, Ramil Usubovu, Xarici İşlər naziri Ceyhun Bayramovu Ramiz Mehdiyevin evinə göndərib. Gəlib Ramizlə danışıb vəziyyəti izah edirlər ki, prezidentin sənin köməyinə ehtiyacı var. Sənin həbs xəbərini yayacağıq. Bu həm müxalifəti həbs etməyə lazımdır, həm də Avropaya göstərəcəyik ki, Rusiyanın Azərbaycanda ən böyük nümayəndəsini tutduq, çevrilişin qarşısını aldıq, qalanlarını da tutacağıq. Rusiya İlhamı yıxıb, daha da radikal öz adamını gətirmək istəyirdi. Elə İlhama şükür eləyin ay Avropa, İlhamla yolumuza davam eləyin. Ramiz Mehdiyev İlham Əliyevin xahişini qəbul edir. Bugün Xarici İşlər Naziri Azərbaycanda olan bütün Avropa ölkələrinin səfirliklərinə məktub göndərib ki, biz Azərbaycanda ən böyük Rus agentini tutduq, ölkədə çevrilişin qarşısını aldıq. İlham Əliyev özü də Avropa Şurası Parlament Assambleyası və İngiltərə ilə əlaqə saxlayaraq məlumat verib ki, biz Rusiya agentini tutmuşuq. Avropa inanmadı. Britanya heç inanmadı. İngiltərə buna məhəl qoymadı. İlham Əliyevin yalan danışdığını bildi. Yalan şousuna bələd olan İngiltərə İlham Əliyevin ən böyük milyardlarına fırladan sahib olan Qod Nisanovu və Vahid Ələkbərovu sanksiya saldı. Onların bütün malına, mülkünə sanksiya qoyuldu. Həmin milyarderlərin Avropadakı mülkləri özlərinə yox, İlham Əliyevə və Putinə məxsusdur. Dəyərli vətəndaşlarım, dəyərli sonra bundan başqa Lukoyla da sanksiya qoyuldu. Azərbaycanın, əsas məsələ budur. Azərbaycanın Avropadakı bütün, demək olar ki, bütün yanacaq doldurma və neft emal zavodlarına həbs qoyulubdur. Qoyulmayan hissəsinə də ardıcıl həbslər qoyulur.